Prezident İlham Əliyev Türkiyədə baş verən zəlzələ ilə əlaqədar Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğana başsağlığı ünvanlayıb. Başsağlığında deyilir. Hörmətli cənab prezident, əziz qardaşım. Kahramanmaraşda baş vermiş və qardaş Türkiyənin bir çox yerlərində hiss edilmiş güclü zəlzələ nəticəsində çox sayda insan tələfatı və dağıntılar barədə xəbər bizi olduqca kədərləndirdi. Bu ağır məqamda hər cür yardım göstərməyə hazır olduğumuzu bildirir. Faciə ilə əlaqədar sizə, həlak olanların ailələrinə və yaxınlarına, qardaş Türkiyə xalqına öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verir, yaralananlara şəfa diləyir. Zəlzələnin nəticələrinin tezliklə aradan qaldırılmasını arzulayıram. Allah rəhmət eləsin. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti.